Salam, Ossuz Salih Filial Təşkənkən Kitabxanasının müdürü Mətanət Umudova. Mən bugün Nizami Məktəbinin davamçısı, Hindistanın görkəmli şairlərindən biri olan Əmir Xusrov Dəhləvi və onun yazdığı Şirin və Xusrov poeması haqqında sizə danışmaq istəyirəm. Əmir Xusrov Dəhləvi zəngin və rəngarəng yaradıcılıq irsi ilə yalnız Hind mədəniyyətini deyil, həmçinin yaxın və şərq xalqlarının mənəvi xəzinəsini zənginləşdirən ən parlaq simalardan biridir. Hindistanda yaranmış fasirli ədəbiyyatın inkişaf tarixi onun adı ilə qırılma surətdə bağlıdır. Əmir Xusrov Dəhləvinin həyat və fəaliyyəti öz dövrünün ictimai siyasi ədəbi hadisələri ilə bağlıdır. Xusrov Dəhləvi hələ körpə ikən atası ona əba geydirib bir öylüyanın yanına aparmış, həmin şəxs körpə uşağın üzünə baxaraq demişdi, yanıma gətirdiyim elə bir adamdır ki, gələcəkdə Xaqanidən iki addım qabağa gedir. Bu sözler Xaqaninin o dövrdə Hindistan torpağında nə qədər məşhur və böyük nüfuza malik olduğunu göstərir. Əmir Xusrov Dəhləvi özünə məxsus yaradıcılıq üslubu olan ənnəvi mövzulara müraciət etdikdə belə həqiqi sənətkar kimi yeni axtarışlar aparan, bədii söz xəzinəsinin bütün incəliklərindən istifadə etməyə bacaran qüdrətli şairdir. Onun satirik qüdrəti ənnəvi mövzunu özünə məxsus yaradıcılıqla işləməsi ilə tanış olmaq üçün Nizami Gəncəvinin gözəllik və qəhrəmanlıq abidəsi Xusrov və Şirinə poetik cavab olaraq 1298-ci ildə qələmə aldığı Şirin və Xusrov poeması çox maraqlıdır. Nizami kimi mahir söz ustasının poetik dili ilə yüksək sənətkarlıqla qələmə almış olduğu belə bir əsərə cavab yazmaq həqiqi istedad tələb edir. Bu əsəri yazarkən Əmir Xusrov Dəhləvi böyük yaradıcılıq imtihanının qarşısında qalmışdı. Şair özü bunu açıq şəkildə etiraf edir. Diriliş suyudur Nizami sözü, sözdə həyat tapdı Nizami özü. Ölməz xəmsəsini bəzədi zövqü, yeddi səyyarəyə nur verdi şövqü. Şirin və Xusrov poemasının baş qəhrəmanları əsərə ünvan olan Xusrov və Şirindir. Poemanın sujet xəttini hər iki qəhrəmanın həyatı, taleyi, arzu və əməlləri ilə əlaqədar episodlar təşkil edir. Şair öz qəhrəmanını ölkədə ədalətli qanunlar tətbiq edən, müdrik alimlərdən dərs alan, ağıllı hökmdar, cəsur sərkərdə kimi qələmə verir. Lakin sonrakı hadisələr elə cəryan edir ki, Xusrov oxucunun nəzərində adil hökmdardan daha çox çılğın, ehtiraslar əsiri, qadın, eş, işrət düşkünü kimi zanlanır. Əsərin ikinci baş qəhrəmanı isə Şirindir. Onda gözəllik, qadın isməti, öz paklığını, namusunu qorumaq üçün dəyanəti iradəsi vardır. Bu əsərdə episodik olmasına baxmayaraq, müəllifin oxucuya sevdirdiyi ən maraqlı obraz Fərhaddır. Onun həyat yolu, taleyin, nakam məhəbbəti və günahsız intiharı istər-istəməz oxucunun düşüncələrə qərq edir. Şirin və Xusrov əsərində şairin oxuculara təqdim etdiyi sapur, şəkər, bəhram, tubin, xərəngah, mahsaman və başqa obrazlar xarakterdə maraqlı surətdir. Bu obrazların hər birində orta əsr feodal dünyasının saray mühidinin bu və ya digər sədiyəvi xüsusiyyətləri öz əksini tapmışdır. Bu əsər şairin həyat, təbiət gözəlliyi, bəşəri arzular, saf məhəbbət haqqında görüşlərini, insan taleyi və cəmiyyət haqqında fəlsəvi düşüncələrini söz sənətinə hakim olmaqla sənətkarlıq qüdrətini parlaq əks etdirən qiymətli sənət nümunəsidir.